Oktyabrın 19-unda keçirilən növbəti tədbirlərlə narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı 51 fakt aşkar edilib. RTV xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. İctimai yerlərdən narkotik maddələrin təsiri altında olan 82 nəfər saxlanılıb. Narkotik vasitələrin qrup halında qəbul edildiyi daha 5 məkan müəyyən olunub. Qanunsuz dövriyyədən 5 kilogram narkotik vasitə və psixotrop maddə çıxarılıb. Bundan əlavə, saxlanılan şəxslərdən 1 ədəd Kalaşnikov avtomatı, 4 ədəd patron və patron darağı aşkar olunaraq götürülüb. Aşkarlanan faktlarla bağlı əməliyyat axtarış, əməliyyat istintak tədbirləri davam etdirilir.